İqtisadiyyat naziri Mikayıl Cabarovun rəhbərliyi etdiyi nümayəndə heyəti Gürcüstanda səfərdədir. Dövlət Neft Şirkətinin prezidenti Rövnəq Abdullayev, Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyətinin sədri Cavid Qurbanov və Bakı Beynəlxalq Dəniz Ticarət Limanı Qapalı Səhmdar Cəmiyyətinin baş direktoru Talih Ziyadovun da daxil olduğu nümayəndə heyəti əvvəlcə Tbilisidə Heydər Əliyev adına parkda ümummilli liderin büstünü ziyarət edib. Sonra nümayəndə heyəti Gürcüstanın baş naziri Georgi Qaxarya ilə görüşüb. İqtisadiyyat və davamlı inkişaf naziri Natya Turnava, eləcə də Gürcüstanda fəaliyyət göstərən Azərbaycan İş Adamları Assosiasiyasının üzvləri ilə də görüş olub. Tədbirdə qeyd olunub ki, Azərbaycanda sənaye, tikinti, ticarət, kənd təsərrüfatı, rabitə və digər sahələrdə 470-ə yaxın Gürcüstan şirkəti qeydiyyatdan keçib. Azərbaycan şirkətləri də Gürcüstanda uğurla fəaliyyət göstərir. İndiyədək Azərbaycan-Gürcüstan iqtisadiyyatına 3,2 milyard Birləşmiş Ştatlar dolları investisiya yatırıb. Gürcüstanın İqtisadiyyat və Davamlı İnkişaf naziri Natya Turnava qeyd edib ki, iqtisadi əməkdaşlıq üzrə Azərbaycan-Gürcüstan Hökumətlər arası komissiyasının iclası yaxın vaxtlarda Bakıda keçiriləcək. Gürcüstan və Azərbaycan arasında iqtisadi əməkdaşlıq olduqca yüksək səviyyədədir. Azərbaycan ənənəvi olaraq Gürcüstanın ticarət dövriyyəsində lider ölkələrdən biridir. Gürcüstanda 700-ə yaxın Azərbaycan şirkəti fəaliyyət göstərir. Görüşdə bir sıra yeni layihələr və təşəbbüslər müzakirə olundu. Bu layihələrə orta dəhlizin inkişafı da daxildir. İnanırıq ki, bu səfərin nəticələri olaraq ölkələrimiz arasında iqtisadi ticarət əməkdaşlıq daha da genişlənəcək. Bilirsiniz ki, yüksələn xətlə həyata keçirilir. 2019-cu ilin nəticələrinə görə ölkələr arasında ticarət dövriyyəsi 11%-dən çox artmışdır və bu artımda əsas rolu Azərbaycan məhsullarının Gürcüstan bazarına ixracı hesabına baş vermişdir.